Qiymətə dəyərindən ucuz qiymətə 3 otağa düzəlmə Kubcalı mənzil çıxıb satışa Xırdalan şəhərində mərkəz hissədə Heydər Əliyev parkına piyada 5 uzağı 10 dəqiqəlik məsafədə yerləşir mənzilimiz. Bura mənzilimizin qonaq otağıdır. 8 mərtəbəli yeni tikili binanın 2-ci mərtəbəsində yerləşir mənzilimiz. Hazır köç yaşam mənzildir bu hissədə. 2-ci otaq yataq otağı qarşısında balkon, bağlı balkondur. Bura giriş koridor hissəsi isti döşəmədir. Təcili satılır, 60 kvadratdır. 2-ci mərtəbədə qeyd etdiyim kimi. Satış qiyməti 88 min manatdır. Endirim nəzərdə tutulub, Kubcalıdır. Təcili satıldığı üçün bu qiymətə satılır. Giriş hissədə sağda mətbəx yığılıb gördüyünüz kimi. Hazır köç yaşam mənzildir. Əlim yandı qiymətə satılır. Əlaqə nömrələrimizdə əlaqə saxlayın. Gəlin baxın. Xırdalan şəhəri tam mərkəz, məktəbin, bağçanın tam yanında yerləşir. Əla qiymətə satılır. 60 kvadrat 88 min manata. Sağ olun.